əsəndə indi adı səmlə belə şeylə çıxardıq sonra deyirlər dərd də olduğuna bir e, tərif elədilər ki boynunu atıram mən belə deməmişdim amma onun anlamını bilirsiniz də bu həyasıdığın bu qədərini mən orada başlıq vermişdim bəşəriyyət yaranandan həyası bu qədər olub Azərbaycan da Azərbaycan da pensiya almaq bazardan almaq alma kimi açıq bazar idi da Mən bu pensiya yaşından çox uğraşmışam. Mən bilirəm. Mən hər dəfə burdan demişəm, mən bilmirəm. İndi bir də desəm nə olar ki, günah olmaz ki. Mən nə oldu? Mən bilirəm də bu əlillik firə firən, o şəkildə. Mən bu uşağın adının üzərindən o, bu əlinin nələri apardı, nələr. Belədəndə namaz mərtəbəyə gəlib burda efirdə felət. Yə, mənim vizanım onu yimədi. Amma bir də deyirəm açıq. Mənə şəxsən, baş şəxsən mənə. Hmm. Mən ki müharibə elədim, müharibə. Qardaşın pensiyası üçün mən müharibə eləmişəm, tankın altında girmişəm. Mənə deyilib ki, öcağınız kimi öldülər ha, orada yazıb birinci qrupa verilsə. Mənə deyilib ki, müəllim 2500 manat qabağasa. Ged Allah xeyir versin. Onda dollar 70 qəpik idi. Yəni təxminən 3000-4000 dollar üçün pul idi. Yəni hə? İndi baxın, o zaman xəstə uşaqların pensiyası, pensiyası 2005-də satılırdı. Xəstələrin ha, indi gör xəstə olmayanlardan nədir? İndi burada nəyi demək istəyirəm? Baxın, adam deyir ki, mən Azərbaycan xalqına öz tələb edirəm, he? Ü, e, saxta pensiyalar, indi bu saxta pensiyaları vermək üçün neçə milyard rüşvət alınır Azərbaycan boyu. Təkcə bunlar. İndi e, deməli 200 min o günü dedilər və 200 min pensiya artıq ləğv oldu. 200 min. Hələ indinə qədər də ləğv olma prosesi gedir də. Bir daha deyirəm, Azərbaycanda pensiya almaq elə gedib bazardan almalısan da, adam gedib bazardan almalıb gətirib geyib. O bazara bu silah tətbiq ter ter eləmir, terror tətbiq eləmir. Gedib o satıcının başına püstolyet dəyməyib. Adam gedib girirsən ki, bazarda almaz-satır. Əlbəttə 3 şərə 5 şərə gətirsən, hər vaqt uşaq yey, telləri çevirib. Azərbaycanlı pensiyalı bax, yəni pul verib bu qədər asandır. İndi əgər qaytarılmazsa, o rüşvətlər qaytarılacaq. Və bu pensiyalar, gerçəkdən saxta pensiyalar ki, bunlar saxta olmayan pensiyalar da kəsiblər, o ayrı söhbətdir. Gerçəkdən saxta 200 min adamə saxta pensiya verilibsə, o pensiyalardan xərc gedən bunlar milyardlarla pul oradan gəlir. devlete ziyan vurulur. Bunların hamısının derisi soyulmalıdır. Azatlık meydanında. Camaatın o, o şahların vaxtını verirler. Milleti meydana yığırdılar. Bunlar meydanda edam olunmalıdır. Ki hamıya görç olsun ki böyle bir şey eləmək olmazdı. Çünkü pazarda değil ama alma satılır da. pensiye satılır orada. Sobeste. Git bunu ver al. E, İndi kimi görürler bunlar? Vatandaş her zaman demişim. Vatandaşın varağında rahat yaşasın. vətəndaşın marağındadır azışsın. Vətəndaşın marağındadır. Bax belə işləmədən işləsəyin. Vətəndaşdır o. Amma da şeylərə nə cəmiyyətdə hamo qəhrəman deyil, nə də hamo elə vicdan müəssəsməsi deyil. Dövlət ona görə var ki, hər zaman demişəm, dövlət yoxdur deyilsə, dövlət olan yerdə belə bir şey ola bilməzdi. Olardısan, dövlət bulara şalvarı çıxartardı. Buna danışıxdım, nə deyir bu? Bir dəvət tək bir vətəndaşın günahı yoxdur. Bu pensiya saxta pensiya görə. Niyə? Verəm var, o satır adam. Deponun verim almışam. Çatmir aydınız. İndi burada çıxım ortaya. Necə bunlar ağlıdılar ha? ha? Gördün gör nə deyir? Azərbaycan xalqından tələb eləyirəm. Saxta yollan dövlətlərdir. Oğurladıqları kim oğurlub? Oğurlayam kimdir? Hasıp pensiyaya gəlib oğurlayır. 70 pulum vermişəm. 5000, 3000, 15000 bilmirəm, qardaş. Pulum vermişəm. Sən də mənə məmur, dövlətin məmuru olan şerefsiz bu oyun alıp sen dikti et. kartını. Ayda üç 200, 300, 500 pul gelecek. Elan sen ben pul verip da. Kim kim oğur ödeni? Be? ne danışır bu? Oğur buranın O ne yazdım atışı biz uşağı o kusunda o, o e giden vaktler var idi da. E, Laf Böyle şarvar da, şarvar da şarvar hamısı. Derhal, derhal şarvarı geyelim, sabah Adamlar orada uşaqlar bir-birinə vaxtı belə bir belə e, mehxanafəsin bir şey vardı. Deyildi ki e, anam qurban damada maşal varğın ha. Sən eşşək oğlum mən deminim dalığı. Apar məni saburcu bağaz alına. Bu bu eşşəkdim umrum ünə mə lazımdı küçədə. Bax onu damada maşal var deyib bir mirişə miriş orada burada üz-üzə sürtü arvadlar roşğun danışına bax eləsən. Kimsən aləsən? Bəli. Ağashirin bəy dedi parlamentin qabağına yığılıb parlamentin qabağına yığılıb mandatı. Ad qalxıb nədir? Benzinin qiyməti qalxıb, bu çıxıb ortıya. İşin qiyməti qalxıb, bu çıxıb ortıya. Hər yerdən yuyulmamış qaşıq kimi. Bir daha deyirəm, buna gör nə qədər qudurasaz ki, qardaş bir daha deyirəm, adam gəlir, pul verib, ona da indi baxın, 200 min adamın 200 min adamın pensiyasına saxta ad qoyub biraq verib gedir söyləşin 20 adam töhmət alıb keçilməsə. Bir yerədirs bunu. Və 200 min adamı saxta pensiya necə veriblər? O saxta yol hamısı yoxdur. Şey Çox ki, mən bununçı görmüşəm, açıq bazar olun. Mən niyə döyüşü vardım həstəxana qəzərlə? Niyə müharibəyə çıxdım ki? Bəs o uşağı da verməliydir də boyunlarının borcu idi da. Mən ona görə döyüşdüm ki, mən ona pul verməyəcəm. Amma sən açıq bazar elirsən, get pensiya al özünə, pul ver pensiya al. Adam pul verib pensiya alır. Bir də ha deyirəm, deronədir, on deyil. Başqa pisdir, eldirib on deyil. Ondan sonra nə bilir? Dedək qabağını yolda qabağını kəsib, hətta qorxu gəlib bunu deyir. Biz yəni kim o, heç kim oğru elə bilməyib. Oğru bunlar elidir. Harda elib oğruyu? 200 min adamın saxta pensiya özləri deyirlərsə, ortalama belə bir rəqəm təbii ki, orada söhbət 10 manat, 20 manat deyir. Rüşvətləri qaytarın, şərəf sizdədir. Aldığınız rüşvətləri qaytarın. Həcirlərlər, namussuzlar qaytarın. Sizə məsaxda verdiyiniz pensiyalar, bax mənim oğlumun pensiyası idi. Siz indi mənim oğlum bağımalı idi 2000, 3000 pensiya. O cürə baxın, saxtalardır. Siz çox çıxdınız düzəyə. O pensiyanı da 300 manatla zorla gəlib çıxır. Namussuzlar. Bağır-bağır dedim mən zamanında. Bağır-bağır dedim ki, yığışdır bu saxta pensiyaları. O zaman ben derdim. Hiç kuralları öyle Şimdi şerefsiz çıkıp der ki cemaat bunu kaytarsın. Kaytarmayacaklar. Siz kaytarın. Aldığınız o şerefsiz rüşvetleri kaytarın. Milyardan devlete ziyan verirsiniz. Gelin onu kaytarın. Ve bütün bunların bir nazaret paketi parlamentin elinde olup. Uzun yıllar, 30 il oturduğun parlament. Bütün işlerin baş, cinayetlerin başındalar durur. Hamsız da siz durursunuz. Her yerde sen aydın bir zelerde yürümamış kaşıksın özüm ortaya atıp Nə var, nə yox, hamı elə xoşluğla gələcək. İnananda yerində süyəcəyə də. Aldığınla aldığınızdan artıqını dərizən alıb özün üzə başınla qafa vurub bu üçmüşlədim qalanında. Şərəfsizlər, laçeylər. Um, Bun nədir? Biz içmək xoxtar, sağda versiya qaldı, kim bu qədər versiya? Mən sadə deyirəm ki, mən məbəbun içində olan adamam. 30 ildir mən bu içindəyəm. Xəstə uşağın peziasını 2000 manatla satıbsınız. Əcir axılar, namus suda. İndi xəstələ məmələrdən nə qədər alıbsınız? Gedin onu qaytarın. Bunu danışığıma bax. Səni eşqəş düyməyinə o uşaqlar o sənin üçün bir dəftatlarınızı biləyəşin açdılar ha. Biz də alırmamalı. Biz də səni bax belə məloyyərlik, paralanıq beşlə kimi bilməyəladınız. Çünki ha görsün üçün. Səni ki beşləkləri yeri deyil parlament. cesaretiniz olsun, kişiliğimiz olsun biriniz çıkın deyin ki, bak biz bu şeylere göz yumduk ya, 200 bin sahta pensiye çıktı ortaya. Biz eledik, bizim günahımız, sizin günahınızda mısın? Bu yap iktidarı değil, bu cinayetler, bu simasız kuldurlar partiyasının günahıda mısın? Ve sürüt sayınızda simasız kuldur dendiyle böyle dememişti. Sizin kısaltınızı bir gördüğüme göre dedi. Ferahsız bunun dalışına bakıyor. Xalqını tələb elə, nə tələb eləyirsən, axı çərampısan. Am namussuz, nə tələb eləyəcəksən? Sən orada neçə dəfə saxta mandat alıbsan? Bilmirsən? Neçə dəfə saxta mandat alıbsan? Bütün parlament saxta parlamentdə oturubsan. 30 ildir. Burada kişilərin çağırsın deyən ki, mən bunu elədim. Siz bu qanunatı eləmişik. Ay xalqım, o Ərdoğan çıxdı dedi, dəfələrlə gədişik. Xalqım, Allahım millətimizi bağışlasın. Yanlış eləmişik. Sıkıntı olmasa böyle danışın. Sizi kim kılasaydı diye bu ülkede iyi. Ardına terk canınızı. Erebilirsin ben tankın altına geri bağladığımın pensiyonu göre. O tankın altına hayatımı koyduğum riski size bağışlayacağım. Onu gözlüyorsunuz, gözlemeyin. Müteahhit hesap günü gelecek. Ben demişim, müteahhit ilahi adalet gövden yerde tezahür edilecek. Ve müteahhit o hesap günü gelecek. O zaman sen bir zezade, O ne bileyim o bu diyor mu? O hala benim özümün. Kişi benim pensiyam verilmiydi. Be? 21 yıldır benim pensiyamı yeğirsiz. Sakta ona buna payımsiz. Ben o vakit dedim. Dedim cesaretiniz var. Eğer böyle eminsiz özünüzden. Tehce Dahil İşler Nazirliği sisteminden ve o, dahili koşullardan. El ordudan da ne kadar adamları hastalığı yadında pensiyaya bırakıyorsunuz. Statistikanı koyun. Ben de getirdim kapımıza. Tahta misvarı üstünde yazdım ki. Darıkhana. Yarınızadı. Dərdim axı. Bahar-bahara dedim ki, bu qədər saxta pensiyanı, bu qədər bu uşaqların, bu əlillər uşaqların, əl uşaq böyüdə məhdellərin qismətinə, çörəyinə əl qoymayın. Bu cürsiz tozaq demişdim mi? İndi tutur bax. İndi yazılmazsa e başa qəsanı da sağalacaq. Qurə. Çoxanlı qızla gedəndə, çalmarını gördük çıxanda biləcən ki, bizi haraya gətirib vermiş. Əsərdar Əlbəyli zamanında nəyi xəbərdarlım verirəm. bir kişi 30 yıldır ben bu sistemin içindeyim. Kime ne kadar danışım sen? Eş eşim kime, eş kime sahta, pensiye olup, yüzlerle olup, binlerle olup. Ama eş kim onu zorla alıp, eş kimle gurur gelemeyeyim. Siz satıpsız. Sen Aydın Mirzazade, senin o bir senin Emin oğlu, senin kollegan, senin dostun, senin haşin elediğin adamlar. Bunları satıplar. Bunlar anlamında gidip alıp, Ezeb Eylül'ü benim içinden gelip. Almanı pazardan ben almışım. İsteyerim, yerim, isteyerim. Haralan koyarım, sen alırım orada. Sen kimsin? satmıyadınız, almıyadınız. Naysə, biraz baronistin səsimi tonu qaldadıb, bu əlillik və pensiya məsələsi mənim çox yaralı yerimdir. Yo, bunlar məni çox yaralayıblar, deyirəm, mütləq hesab günü gələcək, aydım Mirzazadə. Mütləq. Məsələn, eşəy avazla bu çörlə millənin vaxtıdır. Mən görməmiş ölməyəcəm, onu da biləsiz. Bəli, heç kəs sizi xilas etməyəcək, heç kəs sizi millətin əlindən bunları almayacaq. Allahın yanında olsun, xalq bunların hamısının dəlinəy balasını çığnıyan kimi bax o meydanda, küçələrdə Şübhəyə düşüblər. Bayaqları Bə Ağashirin bəy zəng etdi dedi ki, o etiraz etmək lazımdır. Buna etiraz yox. Parlamentin qabağına yığışıb o qalstukundan tutub üzünə tüpürmək lazımdır. Şərəfsizinsə müsahibəsinə bax verdiyinə bax. Bayaq mən onu soruşacağam Sədar bəy, indi siz onu geniş danışdırırsınız. Saхта yolla dövlətdən oğurladıqları. O hansı saхта yoldur? Nə yoldur o? Bir daha deyirəm, heç kim saхта, yəni gerçəkdən saхтаdır, e, amma bu niyə? Sen satırsan, pazarda alma satırsan, düzdür. Ama ne bileyim, bu alma, e, kuba almasıdır. Bak ah, pazara gir, sen kartopu satan, uydan tutma. Kimden sorsa dört adamın görevinde Kedabey kartopu. Aç, ben girip buradan pul bu, verip kartopu alalım, düzdür. Şimdi ben ne bileyim, o sahen artık vicdanındadır. Kedabey kartopu alırsam, İran kartopu alırsam, Türkçe kartopu alırsam. Ama sen sattın, ben de aldım. Ahvardım da yedim. Şimdi ben ne uğrunu vereyim sen burada? Nəyə qoruyur? Bu adamlar nəyə qoruyur? Bu lap saxta olub belə. Mən bilirəm, orma malı idi. Yanlış idi. Başından bağıraraq demişəm. Bax, o saxtanı təşkil edən Ama adamlardan bir nəfər cəzalanmır. Bu günləri o pensiya açsın adam var ha. O günü hətta Səyavuş Novruz o vetroz elə. Dedi ki, biz insanların son çörəyə ümidini kəsə də. Bizə buna demək. Ey 200 minə də onun da ailəsi falan üstə gəl, yarım milyon adam sabah meydanda hazır dəbəc. Onsu olacaq və e, göyə çıxırsınız ha. Göyə çıxırsınız. Fələk göydən deyirəsə bu olacaq. Çünki bunun o tərəfi yoxdur. E, Elə e, şey, seycdinamikurlar kimi, da İlham Əliyev cənab prezident, Rəbiç prezident yaltaqlı ilə bu işlər bir yerə qədər yürlə. Hələ zaman gələdək ki, sərin nə prezidentinə növçə prezidentlər halı çatacaq olmayacaq. Əgər o vaxt nəzərdə tutulsa Allah bilər də o olacaqlar. O zaman sənsiz o olacaq. Da danışsınız siz. Niyə bu xalqdan o üz istəyən tamaşaçılar çox-çox məni bağışlasın. O Qazaqda bir adam müsahibə vermiş. Dedi canım prezidentə heç yox, cəmaatın şeyindən az oyunu. Yalnızdadır. Ədəstirmə kişi. Bu bir gün sizə bu çox bahalı başa gələcək. Yəni deyirəm mən mən burada heç kimə qorxudub eləmirəm. Mən mən deyirəm he. Mən özüm tədricə atmışam. Həyatı bir riskə, bir xəstə uşağı, Allahın verdiyi bir xəstə uşağın uğrunda Onun halal haqqını almazsam mən özüm təqdinə atmışam. Bu məsələ başa gəlmə nə sənin nə obisininə. Hamısı da aqbal bilirəm. Orda o, o kim olub, obisi kim olub? O nədir o? Teqinsədir kim olub? Məni necə necə o 8 il 10 il məni necə aldadı bunlar? Bax belə. İndi ondan endiki sərdar əlbəli yoxdur çünki. Trasam bax belə dalmalar boynlarını vurasan. Hə. Onu da ağlı başında gələ indi yox.